Azərbaycan mədəniyyətində məhərrəmlik və ayın 10-cu günü Aşura bənzəri olmayan bir hadisədir. 2 aya yaxın el şənlikləri keçirilmir. İmam Hüseynin qətlə yetirildiyi gün yüz minlərlə müsəlman vətəndaşlarımız məscidlərə, pirlərə, ziyarətlərə axışır, əzadarlı məclisləri keçirir, hədik pişirilir, halva çalınır, ehsanlar verilir. Bir sözlə rəsmən qeyd olunmasa da bu əsl el matəmi kimi keçirilir. Məhərrəm müsəlman Azərbaycan xalqı üçün bir hüzün ayıdır. Aşura günü Kərbalada Peyğəmbərimiz Həzrət Muhammedin sallallahın sevimli ailə üzvlərinin qanları su yerinə axıdılıb. Peyğəmbər nəvəsi İmam Hüseynin zülümkarlıq qarşısında mərlik göstərib boyun əyməməsi gələcək nəsilləri azğınlıqdan din adı ilə insanlığa divan tutan zalimlara itaatkarlıq ənənəsindən qorudu. İmam Hüseyn Kərbala çölündə hər şeyindən keçdi. İslamı, ülvi dəyərləri yaşatmaq üçün böyük azadlıq və hürriyyət məktəbi yaradaraq bəşəriyyəti azadlığa səsləmək üçün İmam Hüseyn zülümkarlığa qarşı haqqın ədalətin mübarizəsi simvolu kimi tarixə düşdü. O, şuurlu şəkildə layaqətsiz xəlifəyə itaat etməyib, ölümü seçdi və əslində əbədi ölməzlik qazandı. Can verir, aşiqə bax, can verir, yarələri qan verir. Günümüzdə bir epizodik hadisə kimi yalnız aşura deyil, Həzrət Hüseynin bütün şərəfli həyat yolu dərindən öyrənilməlidir. Onun bütün davranışları iman, təqva, elm və əxlaqın ən parlaq nümunələrindəndir. İmam Hüseyni öyrəndikcə insanlar əlinə Quran alacaq və bu ilahi kitabı öz ruhuna, düşüncələrinə və əməllərinə hopdurmağa çalışacaq. Eyni zamanda dünyavi elmləri də dərindən öyrənəcək, imanda da, elmdə də ən öndə olmağa çalışacaq. İmam Hüseyn kimi islahatçı olacaq. Özü düz insan olmaqla yanaşı, cəmiyyətini islah etməyə çalışacaq. Cəhalət və irtica zəncirlərini qırıb, İmam Hüseyn kimi dövrünün ən mütərəq şəxsiyyəti olmağa səy göstərəcək. Sözün həqiqi mənasında Allah bəndəsi olmağı öyrənəcək. Ən əsası qanı ilə qılınc üzərində qələbə qazanmış İmam Hüseyndən ölməzlik sirlərini öyrənəcək. Bu məktəb bizlərə cəmiyyətdə ədalətin bərqərar olmasını, insan haqları və azadlıqlarının təmin edilməsini, insanlığa dəyər verilməsini, qorxmazlığı, şücaəti, cəsarəti, tərəqqini alqışlayır. Elə bir cəmiyyət ki, orada zülmə, haqsızlığa, yalana, rüşvətə, böhtana, narkomaniyaya, alkoqolizmə, cəhalətə, möhfümata, təkəbbürə, bir sözlə, hər cür rəzalətə yer yoxdur. Bu məktəb Allah adamı yetişdirir ki, onun hər bir hərəkətindən özü də, ailəsi də, çevrəsi də, bütövlükdə cəmiyyət də yalnız fayda almış olsun. Bir sözlə, bu məktəbin həqiqi tələbələri ən layiqli insan olmağı öyrənə bilərlər. Bu isə şuarla yox, şuurla olur. Öyrənmək, anlamaq, düşünmək və həyata keçirtmək. Kərbala məktəbi insanlıq məktəbidir. Kərbala məktəbi özünün və yaşadığı cəmiyyətin taliyinə biganə qalmayan, islahatçılar yetişdirən bir məktəbdir. Torpaqlarımızın işğal altında olduğunu, düşmənlərin məkirli niyyətləri ilə üz-üzə dayandığımızı nəzərə alsaq, bu igidlik və qəhrəmanlıq məktəbindən lazımınca faydalanmamızın, bu məktəbin nümunəvi şagirdləri olmamızın zəruriliyi aydın görünür. Allah bizləri bu yol, bu böyük məktəbdən düzgün bəhrələnməyə müvəffəq etsin. Amin.